Azərbaycan Respublikası Prezidenti İlham Əliyev Azərbaycan Respublikası Prezidentinin 2002-ci il 28 yanvar tarixli 665 nömrəli fərmanı ilə təsdiq edilmiş dövlət orqanlarında dövlət qulluqçusuna dövlət qulluğunda qulluq stajına görə əlavə haqqın məbləğlərinin müəyyənləşdirilməsi qaydalarında dəyişiklik edilməsi haqqında fərman imzalayıb. Axar nöqtəsi fərmanın mətnini təqdim edir. Azərbaycan Respublikası Prezidentinin 2002-ci il 28 yanvar tarixli 665 nömrəli fərmanı ilə təsdiq edilmiş dövlət orqanlarında dövlət qulluqçusuna dövlət qulluğunda qulluq stajına görə əlavə haqqın məbləğlərinin müəyyənləşdirilməsi qaydalarının 6-cı hissəsində Əmək haqqı fondunun vəzifə maaşına əlavələr istisna olunmaqla sözləri vəzifə maaşının sözləri ilə əvəz edilsin. Ermənistanın baş naziri Nikol Paşinyan silahlı qüvvələrin şəxsi heyəti ilə görüş keçirib. Redaktor Nöqtaz xəbər verir ki, o Facebook səhifəsində görüşün videosunu da paylaşıb. Nikol Paşinyanın Ermənistan silahlı qüvvələrinin baş qərargahı rəisi vəzifəsinə namizəd olaraq təqdim etdiyi Artak Davutyan da kadrda görünür. Qeyd edək ki, martın 10-da Nikol Paşinyan general-leytenant Artak Davutyanın silahlı qüvvələrin baş qərargahı rəisi təyin olunması təklifi ilə prezident Armen Sarkisyana müraciət edib. Armen Sarkisyan onun namizədliyini 3 günə təsdiqləməlidir. Xatırladaq ki, Artak Davutyan martın 9-da Ermənistan Silahlı Qüvvələri Baş Qərargahının xüsusi tapşırıqları üzrə baş sabiti vəzifəsinə təyin edilmişdir. Qeyd edək ki, Davutyan 2018-2020-ci illərdə Silahlı Qüvvələrin Baş Qərargahının rəisi olub. O, koronavirusla bağlı tətbiq edilən fövqəladə vəziyyət rejimində 2020-ci il iyul ayının 7-sində oğluna toy edib. Ölkədə fövqəladə vəziyyət olmasına baxmayaraq, təşkil olunan toy mərasimində 100-dən çox qonaq iştirak edib. Koronavirus pandemiyasına görə ağır vəziyyətlə üzləşən ölkədə Baş Qərargah rəisinin bu addımı ictimaiyyətdə rezonans doğurub. Etirazlara cavab olaraq onun Baş Qərargah rəisi vəzifəsindən istifa verdiyi ehtimal edilirdi. O, ötən il iyulun 17-sində Ermənistan Yüksək Texnologiyalar Sənayesi Nazirliyi Hərbi Sənaye Komitəsinin sədri təyin olunmuşdu. Ancaq bu vəzifədə də çox iş verməyib. Davutyan 2020-ci il noyabrın 16-sında bu vəzifədən də azad olunub. 2010-2020-ci illər ərzində örüş otlaqlarda Nazirlər Kabinetinin müvafiq sərəncamları ilə 31 rayon üzrə 248,2 hektar torpaq sahəsinin təyinatı dəyişdirilərək əkin dövriyyəsinə cəlb edilib. Publika.az xəbər verir ki, bu Nazirlər Kabinetinin 2020-ci il üzrə hesabatında qeyd edilib. Hesabatda bildirilir ki, icarəyə verilən 236,9 hektar torpaq sahəsinin 148,8 hektarında əkin aparılıb. İcarəyə verilən torpaq sahəsinin 15,5 hektarında arılma məqsədinə uyğun hazırlıq və zəruri tikinti quraşdırma işləri, torpaq hamarlama, şum, tikili quruqların inşası, meliorativ tədbirlər görülüb. Torpaq sahəsinin 72,6 hektarı isə yeni təyinatı üzrə istifadə edilmir. Akkuyu flaqman layihəsinin uğurla həyata keçirilməsi Rusiya ilə Türkiyə arasında enerji sahəsindəki tərəfli əməkdaşlığı keyfiyyətcə yeni səviyyəyə qaldırmaqla yanaşı, ümumilikdə çox şaxəli Rusiya və Türkiyə əməkdaşlığını daha da inkişaf etdirəcək. İki ölkənin xalqları arasında dostluğun və qarşılıqlı anlaşmanın möhkəmlənməsində köməklik göstərəcək. Axar nöqtəsi xəbər verir ki, bunu Rusiya prezidenti Vladimir Putin Türkiyənin Mersin vilayətində Akkuyu atom elektrik stansiyasının 3-cü blokunun tikintisinin təməl qoyma mərasimində video konferans vasitəsilə bildirib. Rusiya prezidenti atom elektrik stansiyasının razılaşdırılmış qrafika uyğun olaraq tikintisini təmin etmə imkan verən Rusiya və Türkiyədən olan nüvə mütəxəssisləri, mühəndisləri və fəhlələrin koordinasiyalı işindən məmnunluğunu bildirib. Eyni zamanda ən mürəkkəb texnoloji problemlər uğurla həll olunur. Koronavirus pandemiyası ilə bağlı çətinliklər Akkuyu layihəsinin ardıcıl realizə edilməsinə mane ola bilməyib. Ən yüksək səviyyədə sanitar və epidemioloji təhlükəsizlik, tikintiyə cəlb edilmiş əməkdaşların sağlamlığının qorunması təmin edilir. Vladimir Putin Türkiyədəki ilk atom elektrik stansiyasının 2023-cü ildə Türkiyə Cümhuriyyətinin 100-cü il dönümünün qeyd olunduğu dövrdə işə başlayacağını deyib. Biz buna böyük əhəmiyyət veririk və Türkiyə prezidenti ilə layihəyə lazımı yardım və dəstəyin göstərilməsinin davamlı olması barədə razılığa gəlmişik, Putin vurğulayıb. Novruz bayramı yaxınlaşdıqca yenidən karantin məhdudiyyətlərinin tətbiq edilib-edilməyəcəyi ən çox müzakirə edilən məsələlərdəndir. Epidemioloji vəziyyətə görə pandemiya başladıqdan sonra lockdown məhdudiyyətlərinin bir neçə dəfə tətbiq olunduğunu nəzərə alsaq, bu istiqamətdə müzakirələrin intensivləşməsi anlaşılandır.
Yeni Sabah Nöqtaz xəbər verir ki, bunu Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin üzvü olan deputat Vüqar Bayramov deyib. Deputat bildirib ki, təbii karantin qaydaları ilə bağlı qərar qəbul edilən zaman əsas meyyar epidemioloji vəziyyət, daha dəqiqi yoluxma sayı götürülür. Bununla yanaşı artıq 420 mindən artıq vətəndaşımızın peyvənd olunduğunu və yoluxma sayının tənzimlənən həddə olduğunu nəzərə alsaq, ictimai iaşə və xidmət sferalarında yenidən qapanma məqsədə uyğun olmazdı. Xüsusən nəzərə almaq lazımdır ki, bu sektorlarda fəaliyyət göstərən müəssisələr, eləcə də kafe və restoranlar qapanmadan sonra fəaliyyətlərini bərpası müəyyən zaman və maliyyə tələb edir. Vüqar Bayramov qeyd edib ki, rəsmi statistikaya görə turistlərin yerləşdirilməsi və ictimai iaşə sektorunda 78,2 min, istirahət, əyləncə və incəsənət sahəsində isə 81,5 min vətəndaş çalışır və ümumilikdə ictimai iaşə və xidmət sektoru ilə bağlı sözü gedən iki sahədə 160 minə yaxın rəsmi çalışan işçi var. Ticarət, nəqliyyat vasitələrinin təmiri sahəsində isə 706 min vətəndaşımız işlə təmin olunub. Göründüyü kimi bu sektorlardakı fəaliyyət məşğulluq baxımından da vacib hesab olunur. Deputat epidemioloji vəziyyət kəskin pisləşməyəcəyi halda bayram günlərində də bu sektorlarda fəaliyyətlərin davam etməsinin məqsədə uyğun olacağını qeyd edib. Bir neçə gün bundan əvvəl separatçıların rəhbəri Arek Artunyan Xocavənd ərazisinə gələrək açıq şəkildə bəyan edib ki, Qırmızı Bazar qəsəbəsi yaxınlığında ermənilər üçün müasir tipli yaşayış məntəqələri tikiləcək. Bu mövcud reallıqların dərk edilməməsi, beynəlxalq hüququn prinsiplərinin və Azərbaycan qanunvericiliyinin kobud şəkildə pozulması deməkdir. Yeni Sabah Nöqtaz xəbər verir ki, bunu tarix üzrə fəlsəfə doktoru politoloq Anar Əliyev səsləndirib. Politoloq bu açıqlamanın arxasında bir sıra ciddi məsələlərin dayandığını deyib. Aray Kartunyanın Xocavənd ərazisinə gəlməsi və belə sərsəm bəyanatlar səsləndirməsi bu ərazidə xidmət aparan Rusiyalı sülhməramlı qüvvələrin gözü qarşısında baş verir. Təəssüf ki, bu addımlara Rusiya sülhməramları biganə yanaşırlar və səlahiyyətləri çərçivəsində münasibət bildirmirlər. Arek və onun kimilərin özlərini rahat aparmalarının birbaşa səbəbkarı məhz Rusiyalı həmkarlarıdır. Aratunyan bu fikirləri onu göstərir ki, Qarabağda ermənilər özlərini üzdə rahat göstərməyə çalışsalar da arxada çox narahatdırlar. Bu məsələdə olduqca ciddi nüanslar mövcuddur. Birincisi, Aray Kartunyanla Balasenin arasında özlərinin təxəyyülünə görə hakimiyyət üstündə mübarizə gedir. Bu mübarizədə Artunyan idarə etmənin onun əlində olduğunu düşünür. Ona görə də Artunyanın bu açıqlamasını rəqiblərinə güc nümayiş etdirmək kimi qiymətləndirmək olar. Anar Əliyevin sözlərinə görə, Rusiyalı sülhməramlı qüvvələri açıq şəkildə bəyan edirlər ki, 10 noyabr razılaşmasından sonra Qarabağ ərazisinə təxminən 50 mindən çox erməni geri qaytarılıb. Bu məsələdə sülhməramların qanunsuz fəaliyyəti də mühüm rol oynayıb. Erməni mətbuatı izlədikcə məlum olur ki, Qarabağ ərazisinə sülhməramların birbaşa iştirakı ilə qaytarılan ermənilərin sayı deyildiyindən dəfələrlə aşağıdır. Yəni orada 40 min, 50 min yox, təxminən 10 minə yaxın erməni yerləşdirilib. Digər bir məqam isə ondan ibarətdir ki, Qarabağ ərazisinə, xüsusilə Xankəndiyə yerləşdirilən həmin ermənilərin böyük bir qismi yenidən Ermənistanı geri qayıdır. Çünki onlara verilən vədlər özünü doğrultmur və sosial təminatları yoxdur. Artunyanın açıqlamasındakı bir məqsəddə İrəvana kütləvi geri qayıdan erməniləri aldadıb Xankəndidə saxlamaqdır. Azərbaycan ərazisində təbii ki, yaşayış məskənləri salınacaq, amma bu prosesini Aray Kartunyan ya digər ermənilərin iştirakı ilə və rəhbərliyi ilə aparılmayacaq. Bu proses Azərbaycan dövlətinin birbaşa rəhbərliyi və maliyyəsi hesabına həyata keçiriləcək. Vətəndaşları üçün ən normal şəraiti isə yalnız Azərbaycan dövləti yaradacaq. Ötən gün Rusiyanın müdafiə naziri, ordu generalı Sergey Şoygu və onun erməni həmkarı Vaqar Şakartunyan arasında telefon danışığı baş tutub. Redaktor Nöqtazın xəbərinə görə bu barədə RIA Novosti Rusiya Müdafiə Nazirliyinə istinadən məlumat yayıb. Bildirilib ki, telefon danışığı zamanı tərəflər iki tərəfli hərbi və hərbi texniki sahədə əməkdaşlığı müzakirə ediblər. Müdafiə nazirləri eyni zamanda Dağlıq Qarabağda Rusiya sülhməramlı qüvvələrinin vəzifələrinin icrası ilə bağlı mövcud vəziyyət və qarşılıqlı maraq doğuran digər məsələlər barəsində də fikir mübadiləsi aparıblar. Dağlıq Qarabağ münaqişəsi arxada qalıb. Artıq bu səhifə bağlanaraq qarşıdakı dövrün prioritetləri müəyyənləşdirilir. Yeni Sabah xəbər verir ki, bu fikirləri İki Sahil qəzetinin baş redaktoru, siyasi şərhçi Vüqar Rəhimzadə deyib. O bildirib ki, bugünümüzün əsas məsələsi Azərbaycanın möhtəşəm hərbi və siyasi qələbəsini və Ermənistanın biabırçı kapitulyasiyasını təsdiq edən 10 noyabr üç tərəfli razılaşmasının əsas şərtlərindən olan Rusiya sülhməramlarının öz missiyasını necə yerinə yetirməsidir. Reallıqda
onların əsas missiyası bölgədə sülhün və təhlükəsizliyin təmin olmasına dəstək verməklə üzərinə düşən vəzifəni yerinə yetirməkdir. Rəhimzadə qeyd edib ki, sözü gedən sülhməramlı kontingent fəaliyyətə başladığı gündən Ermənistana dəstəyini açıq-aşkar ortaya qoyaraq tərəfsizlik prinsipini kobud şəkildə pozmaqla Rusiyanın 44 günlük 2-ci Qarabağ müharibəsi, həmçinin post-müharibə dövründə sülh razılaşmasının əldə olunması istiqamətində göstərdiyi səylərin üzərinə kölgə salmaqla məşğuldur. İrəvandan Xankəndi erməni daşımaq, Azərbaycanın Qarabağ bölgəsində yaşayan erməni qadınlarını 8 mart Beynəlxalq Qadınlar Günü münasibətilə Gül Çiçək dəstəsi ilə təbrik etmək sülhməramların vəzifəsi deyil. Rusiya sülhməramları bu mühüm məqamı da unutmamalıdırlar ki, onların bir vəzifələri də bölgəni silahlaşdırmaq, tərəflər arasında atəşkəs rejiminə riayət olunmasına nəzarət etmək, dinç vətəndaşların xüsusilə Qarabağa böyük qayıdışı hazırlaşan Azərbaycanlıların təhlükəsizliyini qorumaqdır. Amma görünən odur ki, onların atdıqları bəzi addımlar missiyalarına uyğun deyil. 10 noyabr razılaşmasının tələblərinin Rusiya sülhməramları tərəfindən gizli yaxud açıq şəkildə pozulması rəsmi Moskvanı düşündürməli, vəzifəsi bölgədə dayanıqlı sülhü və təhlükəsizliyi bərpa etmək olan sülh yaratma qüvvələrinin fəaliyyətində bir tərəfliyə nail olmaq üçün ciddi addımlar atılmalıdır. Sülhməramlı missiyası unutmamalıdır ki, bu torpaqların sahibi Rusiya və Ermənistan deyil, Azərbaycandır. Rəhimzadə qeyd edib ki, bizim qeyd etdiyimiz məqamlar necə deyərlər, Asbergin yalnız görünən tərəflərdir. Bugün Qarabağ bölgəsində hər erməni yaraqların qalmasına, sülhməramların seyirci mövqedən yanaşması haqlı olaraq Azərbaycan vətəndaşlarının narazılığına səbəb olur. 44 günlük 2-ci Qarabağ müharibəsi Ermənistanı və ona havadarlıq edən dövlətlərə bu faktı bir daha əyani şəkildə çatdırdı. Tarixi qələbəmizdən sonra İlham Əliyevin bütün çıxışlarında Ermənistanın hər hansı revanşist addımına veriləcək adekvat cavabı xatırlatması da səbəbsiz deyil. Bu işğalçı dövləti və ona hələ də yardım göstərmək istəyənlərə ciddi mesajdır.